Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 6'sı saat 19.50'də Rusya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanun erməni silahlı dəstələri Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən mövqeylərini atıcı silahlardan atəşə tutub. Bu barədə Biqaza Müdafiə Nazirliyindən bildirilib. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb.